Müstakillik bayram şiiri. Solmaz Şirin. Müstakillik bayramındır. Bugün senin Azerbaycan. Hoşbeht güller megamındır. Yoxdur tənin Azerbaycan. Bugün serbest bir ölkəsən. Qonşulardan sən öndəsən. Uğruna böyük əhsən. Safdır şənin Azerbaycan. Dünyaya səs salıb adın. Şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın. Ucal mətin Azerbaycan. Neftin qazın bir məlhəmdir. Düşmənlərə min ələmdir. Dostlarına çox kərəmdir. Sədaqətin Azerbaycan. Günü gündən ucalırsan. Ucalıqdan öc alırsan. Solmaz demir qocalırsan. Yeni dərin Azerbaycan.